Qafqaz regionunda isə hadisələr fərqli istiqamətdə inkişaf edir. Qərbin təxribatçı bəyanatlarına rəğmən Azərbaycan, Türkiyə və Rusiya etibarlı sülhün və təhlükəsizliyin təminatçısı kimi çıxış edirlər. Rusiya və Türkiyə, eləcə də Azərbaycan və Rusiya baş diplomatlarının son telefon danışıqları zamanı da tərəflər sülh prosesinə toxundular. Qardaş ölkə Bakı və İrəvan arasında etimad quruculuğu tədbirlərinin bundan sonra da davam etməsini arzulayır və hesab edir ki, müharibə riskinin aradan qaldırılması regional əməkdaşlığa çox ciddi təkan verəcək. Bəli, Azərbaycanın regional nəqliyyat layihələrində yaxından iştirak edən və Zəngəzur dəhlizinin açılmasını dəstək verən qardaş Türkiyə ilə əlaqələr Şuşa bəyannaməsi çərçivəsində bütün istiqamətlər üzrə inkişaf etməkdədir. Dekabrın 20-sində Prezident İlham Əliyevin Türkiyənin vitse-prezidenti Cevdet Yılmaz'la görüşündə həmin əlaqələrin bir çoxuna toxunuldu. Söhbət zamanı iki ölkə arasında ticaret dövriyəsinin preferensial ticaret sazişinin imzalanmasından sonra daha da artmasından məmnunluq ifadə edildi. Həmçinin gələn il Azərbaycan-Türkiyə hökumətlərarası komissiyanın iclasının keçirilməsi, əməkdaşlığın müxtəlif sahələrdə inkişaf perspektivləri müzakirə edildi. Görüş zamanı beynəlxalq təşkilatlar, Türk dövlətləri təşkilatı çərçivəsində əməkdaşlıq, təşkilatın gücləndirilməsinə dair fikir mübadiləsi aparıldı. Qeyd edək ki, Türk dövlətləri təşkilatının təsisatlanması və qlobal gücə çevrilməsi istiqamətində praktik addımlar atan respublikalardan biri də məhz Azərbaycandır. Hazırda təşkilatın hərbi strukturunun formalaşdırılması ətrafında məhsuldar danışıqlar gedir.